Qazaxıstan Milli Akademik Kitabxanasında ölkə ictimaiyyəti diaspora üzvləri ilə Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anarın görüşü keçirilib. Görüşdə Azərbaycanın Qazaxıstandakı səfiri Rəşad Məmmədov ölkəsinin tanınmış şəxsiyyətləri ilə qürur duyduğunu bildirib. Qazaxıstan yazıçıları Joltay Almasuli, Baktkoja Rüstəmov və Dariya Jumalgedinova da Anarın əsərlərinin dünyanın 40 dilinə, o cümlədən Qazax dilinə tərcümə edildiyini bildiriblər. Görüşdə Anar bildirib ki, böyük türk dünyasının bir parçası sayılan Qazaxıstan repressiya zamanı həmvətənlərimizin sığınacaq yeri olub. Qazaxıstan Abay, Şokan Vəlixanov, Olja Süleymanov kimi böyük şəxsiyyətlər yetişdirib. Hər zaman Azərbaycanda Qazaxıstan mədəniyyətinə xüsusi maraq olub. Sevda Cəfərova, İlahə Əhmədova, Əfqan Poladlı, Azərtac, Nursultan.